Salam olsun Şirxan Sabravatlı kardeşin əziz və hörmətli izləyicilərinə. Bax, gördüyünüz heyvanlar satılır. 150 dənə birinci, ikinci qarına qızıl yelin getirib boğa şişəklərdir. Buyurun, baxın. Kimlər istəsə, inşallah, real alıcılar əlaqə saxlasın. Heyvan, bax, belə konda, seçmədə satılır. Qiymətlərdəki razılaşma yoluyla. Hər birinizdən də xahiş edirəm. Kanala abunə olun, videonu likeyin. Görürsünüz də, qardaş, heyvanlar baldır, maşallah olsun. Hərəsi də bir düyə. 3 dənə də qoç içində olmaq. Buyurun, baxın. Bay, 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 bay. Maşallah, maşallah. Hərəsi bir düyə. Xahiş edirəm hər birinizdən. Kanala abunə olun, videolarımızı likeyin, dostlar.